Söyüddüdə olan qızıl yataqlarının icarəyə verilməsi 97-ci ildə Azərgoldla RV Investment arasında imzalanmış sənəddir və o sənəd Ümummilliyə tərəfindən imzalanıb qanun statusunda. Azərbaycanda investisiya fəaliyyəti haqqında qanuna görə, əgər ölkə investisiya qoyulursa, böyük miqdarda Azərbaycan dövləti ona həm onu sığortalır və eyni zamanda zəmanət verir. Eyni şey də Söyüddüdə baş verib. 10 ildir, 11-ci ildir orada həmin su hövzəsinə tullantılar atılır. Düzdür, tullantılar sonra oradan aparılır. Yaxşı, cənab prezident deyənə qədər niyə bizim Ekoloji və Təbii Sərvətlər Nazirinin tərkibində həm ekoloji ekspertiza var və həm də ekoloji təhlükəsizlik təmin olunması üçün qurumlar var və dövlət bunlar üçün yüksək maaş da verir, hər cür şərait yaradıb. Onsuz ermənilər Azərbaycanda ekosit törədir. Təzədən bunu bu şəkildə şirtməyin nə mənası var? O ayın 21-i günündə mən Şərq qəzetində öz imzamı verdim ki, bu çox gözəl hazırlanmış bir təqribatdır. Söyüdlü. Söyüdlü, bəli, bir mənalı şəkildə. Çünki burada zamanı gözləyirlər. Baxın, ermənilər həmin anda başkənd haqqında fikirlərə başladılar. Bir gün sonra Söyüdlü başladı. Bir gün sonra Azərbaycanda özünü müxalifət sayan xaricdəki blogerlər hay-küy saldılar. O qədər yalan danışdılar ki, indi cənab prezident çıxış eləyəndən sonra adamlar fikirlərdən ayrı cür dəyişiblər. Yəni, artıq prezidentin çıxışına əslində ehtiyac yox idi. Yəni, bunu eləməli idilər. Bunlar öz vəzifəsini icra eləmir. Rayon icra başçısı da öz vəzifəsini icra eləyə bilmədi və burada nazirət onu öz işini görə bilməmişdi. Ola bilər, xarici cənab prezident dedi, onlar bura investisiya qoyur, pul qazansın. Və o pulu qazanmaqdan ötəri Azərbaycanın müvafiq dövlət qurumları var. Bunlar niyə 10 ildən sonra indiki şəraiti gözlədilər? Və məqsəd nə idi? Fikir verirsə, bilirsiniz, orada indi bir tərəfin deyirsiniz, bu Elman müəllim yaxşı bilir. Deyirlər ki, siyasətdə, politologiyada belə bir şey var. Həmməşə təxribatları, inqilabları, ağıllı adamlar hazırlayır, vasitəçilər çatdırır, avam adamlar onu həyata keçirir. Yəni, onu həyata keçirən adamlar onun arxasına nə durur bilmirlər. Çünki bir gündən sonra bunların hər cür plakatların olması və qadınları qabağa verib kişilərin kənarda durması, sonra da polislə qadınları üz-üzə qoyması. Yəni, bilirsiniz, həm Azərbaycan polisinin hörmətdən salmaq istəyirlər. Halbuki o polis gecə-gündüz bizi qoruyur. Ola bilər, kiminsə polisdə, mən demirəm, hamısı süddən çıxmış ağ qaşıqdır. Amma əgər sən yaxınlaşıb polisi söyürsənsə, çox kəskin söyürsənsə, polis onun da insandır, onun da səbirin limiti olmaya bilər. Yəni, orada daha çox qazı püskürtməklə bağlı məsələləri gündəmdədir. Bu arada o polis bildiyim qədərindən işdən çıxarılıb. Yox, ola bilər, o normaları pozub. Mən bundan demirəm. O cəzasını alır. Söhbət ondan gedir ki, bax, DTX bunların səs yazarın, oradan Rusiyadan verilən, yenə Rusiya barmağı, yenə Azərbaycanı qarışdırmaq üçün düşünülən siyasət, indi də Cənub bölgəsinə əl atıblar. İndi bilirsiniz məsələ nədir, Cümüşdün əlbə, yəni, deyirsiniz təxribatlar. Mən sizə bir şeydir, bax, bu Lənkəranın bu kəndindən olan müraciət. İllərdir bu adamlar dövlət qurumlarına müraciət edir. Vaxtında ölçü götürmürlər. Buna baxmırlar, ölçü götürmürlər. Ona görə kimsə istifadə edə bilər də. İstifadə edirlər də ona görə. Ona görə də bir sıra dövlət orqanları rayonlarda, bölgələrdə işləmirlər. Bir bunlar orada bütün yükü, sonda bütün yük gəlir, yenə də cənab prezidentin çiyinin üzərinə düşür. Məcbur olur çıxsın. Münasibət bildirsin. Qadiya salsın. Qadiya salsın. Baxın, niyə? Bu kişinin başı qarışıb xarici diplomasiyamıza, xarici danışıqlarla. Bu daxildə bir vicdanı rez olsun. Bir vicdanı rez olsun. Heç nədən gəlmişsiniz, bu vəsfələrə çatmışsınız, bu gedən vəsfələrin sahibi olmuşsunuz. Bilin bir niyə, hansı əməllərinizə görə, nəyə görə, hansı şanslarınıza görə. Almışsınız, oturmuşsunuz, dövlətçilə xidmət edinlər. Etimad olunub, etimad olunub. Üstəlik də ki, hər birinizi ayrı aylıqda qəbul edib deyil, tövsələr verib. Tapşırıq da verib ki, gedin. Siz yenə də gedirsiniz, orada arabi qalırsınız. Dediyiniz məsələlərlə bağlı, mən parlamentdə çıxış elədim. Adları çəkdim, familiyaları çəkdim və adları çəkdiklərindən biri məni məhkəməyə verir. Çox laxaq yerə. Nazim Bəydəmirli məni məhkəməyə verir.
Onu həbs eləyiblər. Həbs eləyiblər. Mən də məhkəmə üçün mənim adımı çəkmişəm. Mən də adlar çəkdim, mövqeyimi ifadə elədim və bu cənab prezidentin çıxışında da var. Xalq haqlıdır, xalq öz başına qalxmıyor. Bu problem nədədir? Yəni xalqın insanlardan istifadə edənlər var ortada. O şəraiti yaradanlar var. Burada yalnız da düşmənlər Azərbaycanı parçalamaq istəyir. Pusqudadır. Təhribatçı var, təhribatçılar var. Var, əlbəttə təhribatçılar var. Pusqudadır. Təhribatçıların xaricdə də var, daxilimizdə də var. O daxilimizdə elən bəzi də həbs edilib. Və bu deməli aldadılmış insanlar var həmin o təxribatçılara, onun necə verir deyərlər ki, insanları cəlb eləyiblər. Və demək elə etmək lazım idi ki, o təxribatçı oğlu həmçərdə olacaq. Yəni elə bir şəraiyyət yaransın ki, o istifadə olmasın. Bəs mən dediyim bunda da əksisi alınsın, vaxtında. Məsələ budur, vaxtında. Bizim Qarabağda bu dəqiqə problemi həll eləyən bir vaxtda cənab prezident niyə bu məsələlərə qarışmır? Mən dediyim odur ki, nəyə bir vaxt dövlü bu məsələlər? Polisin fəaliyyəti ilə bağlı. Polis yox, səhvə deyişdiriyor, oradanlar günahı yoxdur. Yəni siz bir anlıq gözünüzün qabağına gətirin ki, Fransası olsun, Almanya olsun, Birləşmiş Ştatlar olsun, polisə daş atsınlar, polisi üzbəzlərini söysünlər, təhqir etsinlər və Fransanın polisi də sakitsə baxsın, bu qeyri mümkündür. Dünyanın heç bir yerində olmuş. Keçən illərdə Birləşmiş Ştatlarda 100 nəfəri polis güllələyib. Maşın gedir, deyir saxla, deyir saxla, saxlamır. Saxla, saxlamır, arxadan maşını sözünü güllələyirlər. Siz təsəvvür edə bilirsiniz ki, Azərbaycan polisi belə bir atmaz. Yox, zəncinin özü öldürdü polisi. Yəni, indi Amerikada onu bizdə qoy olmasın belə şeylər. Olmasın. Yəni, bu baxımlardan nümunə gətirir. Bizdə biz demokratiya dərs keçirir. Mən bu istəyirlər bizi itham edirlər. Mən sizə hər hansı bir Afrikanın bir bana resplas adını çəkmirəm. Demokratiya bugün Fransa bütün dünyanın insanları demokratiya yoxdur. O ölkələrin adını çəkirəm mən. Hollandiyanın mən adını çəkirəm. O ölkələr ki, bu günlər başqa ölkələrə demokratiyanın dərsin keçmək istəyir. Ki siz qeyri-qəyri. Siz Elman Əbi, Cüvan, mən yenə deyirəm, Zahar bəy orada iştirak edibdir, bilib. Keç, yenə də qaydıram 12 dekabr hadisəni, Laçın yoldakı. Oradakı polislərin davranışı, oradakı polislərin bizə necə dəstək olması, ümumiyyətlə, daxili qoşunlar. Bu ssenari də var. Bu ssenari də var. İndi bu hadisə hallar da var. Digər tərəfdə ola bilər, hər cürə olan adam olacaq. Amma düz olmamalıdır. Yarımı qarşılar qarşılar. Polis akademiyasında bizim dostlardan, yaxınlardan da oxuyub təhsil alıblar. Onların dediyi bütün peşə vərdişləri yoxdur, idmandır, digər hər şeydə, güllə atıcılığı vəzir, onlar öz yerində. Amma bizim dərslərimizin böyük bir hissəsi ona həsr olunur ki, polis ekstremal vəziyyətlərdə necə davranmalıdır, necə mədəniyyət ortaya qoymalıdır, necə insanlara həssas yanaşmalıdır. Yəni polis, polisi deyəndə polisi yalnız bilsən, bir güz qurumudur təbii ki, ancaq onun davranışı, onun nümunəvi davranışı əsas məsələlərdən biridir. Psixoloji, mənəvi hazırlıq məsələləri ön plandadır. Onun görə bizim polisə həqiqətən səbəbən ki, oradan da nümunəvi bir davranış var. Buyurun. Polisin ekstremal vəziyyətdə davranışı barədə Elman müəllim düz dedi. Ümumiyyətlə icra strukturları bu ekstremal vəziyyətdə nə cür davrandılar? Polis mən hesab eləyirəm. Çox mənfi. Öz vəzifəsini yerinə yetirdi. Ancaq icra strukturları çox mənfi. Ekstremal vəziyyətin yaranmasında birincisi Ekologiya Nazirliyi böyük rol oynadı. Günahkar. Mən hesab edirəm ki, ciddi şəkildə bu məsələ araşdırılmalıdır və cənab prezident də indiyə qədər demədiyi şeyləri dedi. Yəni, ola bilsin ki, dedi, hətta burada müəyyən maddi maraqlar da olub. Bəli. Maddi maraqlar da olub. Salam əleyküm, kim məsələsindir? Yəni, bu çox ciddi şəkildə araşdırılmalıdır. Çünki belə mühüm qurumun belə bir davranış sərgiləməsi dövlət üçün çox təhlükəlidir. İkinci məsələ, yerli icra hakimiyyətləri. Hazırdırlar belə ekstremal vəziyyətlərə. Gədəbəyin icra başçısı. Bu hadisədir, göstərdik ki, hazırdır. Gədəbəyin icra başçısı. Düzündə hamısı qayıtdır. Gənc kadrdı. Mən deməzdim ki, istedadsızdı. Gəldi, görüşdü, lazım olmayan sözləri dedi. Lazım olmayan tərzdə davrandı. Yəni, insanlarla kommunikasiya qura bilmədi. Təcrübə yox. Adam deyir, mənim şey yaxşı çəkin. Qura bilmədi. Açıq demək lazımdır. Yəni, təcrübəli icra başçısı, bu cür vəziyyətlərə hazır olan icra başçısı... Mən sizə deyim ki, üzr istəyirəm, Abu Talib mənim, o icra başçısı, mən düşünürəm də verəm. O gəlsəydi oraya. Vaxtında. Vaxtında, bəli. Əlini bir xanımın... Bəli, qucaqlayırdı, bir alınmadan öpərdi. Nə məsələdir, nə olub burada falan, dərhal orada o məsələ bitəcəkdir, dərhal.
Bu gəlib ora özünü elə aparır ki, belə dəhşətli. Məsələn, Real TV göstərir ki, iki qadını maşınında aparıb izah. Onu müsbət yanaşlı insanlar fikirləyiriz, müsbət yanaşlı. Aparıb bunu köylükdə etməlidir. Gec idi də sonradan. Ancaq orada bu müəllim ədasıyla onlara danışmaq imkan verilmir. Bir dəqiqə, bir yenə də deyirəm. Sən bilməlisən ki, bu qarşında narazı insanlar var və sən onların rəğbətini qazanmalısın. Və mən isə bilirəm ki, digər icra başçıları üçün də bu dərs olmalıdır. Onlar da iş aparırlar. Qədəbər cəmatı çox saf insanlardır. Həqiqətən o qədər gözəl insanlardır ki, o insanlar. Mən orada getdim, görürəm də, gedirəm gəl. Elə qonaqpərvər, elə gözəl insanlardır ki, onların öz dili var. Onlar öz dili ilə danışsaydılar, belə hadisələr baş verməyəcəkdir.